guys. Hello guys. Deməli bu günləri artıq bizim minivanın, rastinin ön hissəsi tamamilə hazırdır, tamamilə hazırdır. Bəli, gedirik indi onu çəkməyə. Çox sağ olun ki, yenə də baxırsınız dostlarıma, sağ olun deyirəm. Dostlarımın bölüşdüyü, onların dostları. Yəni bütün izləyənlərə üçüncü buraxılış biraz popüler oldu. Bəli. Üçüncü buraxılışımız biraz komik janrda oldu. Bəli. Düzdür, insanların tənqidləri də oldu. Tənqidləriniz bizim üçün vacibdir. Komentlərdə və yəni rəylərdə, şərhlərdə yazın ki, YouTube-da dislike qoymayın. Əgər yəni tanıyırsınızsa, bizə bir dənə kimsə dislike qoyur, mən onu axtarıram, tapa bilmirəm hələ kimi. Filək yəni növbəti çəkilişlərdə o səhvləri eləməyək və daha da yaxşı eləyək, mükəmməlləşək. Birlikdə mükəmməlləşək ki, sizin üçün də izləyəndə maraqlı olsun, izləyəndə ondan yəni zövq alasınız. Bəli. Deməli səhər Yaqub mənə zəhvur durğuzubdu ki, qar yağıbdı. Gəncədə bildiyiniz kimi axır üç gündür qar yağır. Getdim maşın driftava maşının videosunu çəkdi, biraz drift videosunu. Onunla daily vloga əlavə eləyəcək, baxarsınız. Əzizəcə, qısacası çox insan məndən bunu soruşur ki, videonun məqsədi nədir və bunun yəni van nə haqda olacaqdır, yəni bunu hazırlayandan sonra nə edəcəyik və s. Qısaca deyim ki, Project Go hal-hazırda maşının hazırlanmasıdır, yəni maşının restorasiyasıdır, düzəldilməsidir. Onu düzəldikdən sonra biz travel vloglar çəkmək istəyirik, yəni Azərbaycan bölgələrini gəzərək, ora haqda, oranın mətbəxi haqqında, oranın insanlar haqqında, mədəniyyət haqqında kiçik-kiçik videolar, vloglar çəkməyi fikirləşirik. Və bunu da qeyd etmək istəyirəm ki, əziz izləyicilər, biz proyektin formatında biraz dəyişikliklər etdik. Artıq biz restoration videosunu, restoration adlandığımız hazırlama maşının düzəldilmə videosunu ən axırda maşın hazır olduqdan sonra çəkəcəyik, əvvəldən və axıra qədər. Hal-hazırda sadəcə daily vloglar adlandırdığımız 2 gündən bir, 3 gündən bir belə bir vloglar çəkib sizlərlə paylaşacağıq. Yəni bu maşın haqqında, maşında nə hadisələr baş verdi, ümumiyyətlə gündəlik həyatımızda nə hadisələr baş verdi. Belə maraqlı olan hadisələri daily vlog kimi çəkirik. Və 2 həftədən bir isə bizim fan buraxılış adlandıracağımız, məsəl üçün bundan əvvəlki buraxılışımız necə idi, ən axırıncı buraxılışımız? Biraz fan video idi, komik video idi, komediya videosu idi. Belə bir videolar hazırlamaq istəyirik, əyləncəli, maraqlı. Ya, biz həyatda elə bir insanlar dönüşdür. Deməli, əziz dostlar, artıq sexə çatmışıq. Çək görəm, ustamız nə iş görübsün, çəkək. Siz də baxın, sex. Yox. Sex. Sex yox, nə idi Azərbaycanlı? Azərbaycanlı sex nədir maşın düzəltməsi? Sex. I would like to show... Gəlin, davam əzizləyicilər. Gəldik artıq Rassinin hazırlanmasından update video çəkmək üçün gəlmişik bura. Maşın artıq hazırlanır, ön detalı tamamilə demək olar ki, hazırdır. Sadəcə bu altını kimsə əvvəlcədən kəsibdir, niyəsə kəsibdir, başa düşmədi, amma kəsibdilər. Orasına bir dəmir parçası əlavə etmək lazımdır ki, detal tamamlansın. Ustamız iş başındadır, işləyir Elcan usta. Burasında maşının vuruq var idi. Burasının da vuruğunu düzəltməmişdi. Sadəcə zamaska ilə örtmüşdülər. Yəni qalın örtük, zamaska örtüyü var idi. Yerdə varmış, maşında da var bir qısoq. Mən göstərirəm sizə. Qalın burada zamaska var idi. Ona görə təzə onu sıyırdı. Usta arxadan dəmirlə döyərək bu dəmiri qabartdı və ona çıxartdı. Əvvəl kim bunu düzəldibsə, yaxşı usta olmuşdu. Yəni tam yaxşı hazırlaya bilməyib. Elcan usta sağ olsun, burasını düzəldə bildi. Bura baxın, zamaskasının qalınlığına. Orada olan zamaskaya görün nə qalınlıqda. Sanki evdə remont gedir. Yəni, vurubdular maşını düzəltmədən elə zamaskanı, bu qalınlıqda zamaskanı ora çəkibdilər. Elcan usta sağ olsun, oranı qabartdı, maşının detalını əməli başda hazırladı. Artıq maşın hazırdır demək olar ki. Hello dear viewers. Здравствуйте, дорогие друзья. So hello guys. As I've shared video on YouTube, I have some. В этом влоге мы решили немножко изменить стиль, а именно мы решили снять и на русском, и на английском, потому что нас смотрят и наши друзья
İnatrançı. Urzetdən baxırlar, nəysə. Thanks for watching guys. I would like to let you know that from now on we will be also filming English version of the videos and we'll be having yox, English yox, deyəmə. So, because from now on in our daily vlogs that I'll be calling like daily vlogs, that will be filming actually every 2 days. And in our fun videos, we're calling it fun videos, these videos will be posted, you know, every 2 weeks or 3 weeks. In all these videos, we'll be having English parts. We'll be speaking in English about the project and about our daily life and stuff. So keep updated and tune in. With, suggest it to your friends and subscribe. The subscribe button is somewhere down here. Viewers.